Сегодня уже седьмой день нашей мирной акции. Мы не закрываем им дорогу, а наоборот, мы готовы предоставить им любую помощь. Они тоже жили на наших землях. И наша цель – проводить мониторинг в Хангенде. Если они обеспокоены вот насчет этого, мы можем предоставить им любую гуманитарную помощь. Они тоже жили на наших землях. А также мы все вместе хотим сказать «стоп» экологическому террору. Я отсюда обращаюсь к жителям армян, которые живут в нашем Ханкенде. Мы их призываем, чтобы они вместе с нами мирно жили бы и вместе хотели бы это природно, вот экологически все завершить, вместе сказать стоп этому. Потому что мы тоже хотели бы с вами жить нормально и исследовать все наши природы вместе с вами. У нас нету неплохих мнений о вам. So first of all, I'm Ahmet Babashov. I would like to say that today we participated in that ecological campaign. Until the seven days. At the same time, I would like to say that that's golden and significant slogan. We have a golden slogan. That golden consists that we don't want to ecological terrorism and vandalism. Therefore, we don't ecologic that way. We always really realize a very significant peaceful procedure and we realize a very significant friendship relation. Other country use, and we always hear, and we don't want to ecologic vandalism, and we don't want to ecological terrorism. That's all. Bizim esas talebimiz odur ki Ermenilerle bir yerde sesimize ses versinler, bizim Qarabağdakı servetlerimizin talanması karşısında alsın, onlarla bir yerde sivil şekilde etiraz aksiyasına bizimle koşulsunlar ve bu talancılığa son koyulsun. Hal-hazırda biz burada aksiyada iştirakimize devam ettiririk ve biz her zaman karşı tarafla sülh bağlamağa belə razıyıq ve biz onları hatta Xankəndidə yerleşen ermeni aileler ki var, onlar uşaqlar ki var, biz onlara daim kömək edə bilərik. Lakin karşı taraf her zaman bize maniyet törədir ve karşı taraftan yolu bağladığı için biz onlara hal-hazırda yardım edə bilmirik. Yani onlar da bize həmçinin yolu açsalar, həm ekoloji monitoringlerimizi keçirmiş olacağıq, həm bize dəyən maddi ziyanını hesablamış olacağıq, həm də ki karşı tarafta olan Xankəndidə yaşayan ermeni ailelerine köməklik etmiş olacağıq. Ve böylelikle biz həmçinin də sülh bağlamış olacağıq. Ve bunun da simgesi olarak biz sülh quşlarını həmçinin havaya bırakarak bunu sübut etmişik. Biz hal-hazırda burada hiçbir yol kəsmirik. Məqsədimiz sadəcə sülhdür. Burada yəni onlar istəsə gəlib keçə bilərlər. Onları hər ərzaqla təmin etməyə hazırıq. Yəni hər hansısa bir başqa bir məqsədimiz yoxdur. Sadəcə sülhdür məqsədimiz. Onları da hər şeydən qarşılamağa hazırıq. Mən buradan erməni gənclərinə səslənirəm. Biz onlara qarşı bir başqa bir niyyətimiz yoxdur. Sadəcə imkan vermirlər bizim oraya getməyimizə, onların da bura gəlməyinə imkan vermirlər, icazə vermirlər. Biz istəyirik ki, onlarla birgə, o gənclərlə birlikdə öz təbii sərvətlərimizi birlikdə qoruyaq, ekologiyanı zədələməyək, öz təbii sərvətlərimizi birlikdə sahib çıxaq. Biz də qavida parmırıq, biz din sakinləri, sülh tərəfdaşıyıq. Xankəndidə yaşayan ermənilər, gənclər, sakinlər, gəlin birlikdə ekologiyamızı qoruyaq, teröristlərdən ölkəmizi qoruyaq, birlikdə olaq. Xankəndi sakinləri, gəlin biz bu əngəli ortadan qaldıraq. Biz sülh tərəfdarı, biz sülh üçün çalışırıq. Sizin için de yaxşı olsun, bizim için de yaxşı olsun. Xankəndidə yaşayan gənclər, yani siz özünüz de görürsünüz ki, hətta sizə yanlış məlumat verirlər ki, hal-hazırda yolu biz bağlamışıq, amma biz yolu bağlamamışıq. Hal-hazırda biz 7 gündür ki, çalışırıq ki, bu yolu açaq, sizə qarşı yaxınlaşa bilək və sizə öz dəstəyimizi göstərək, ekoloji terrora yox deyək. Amma nə yazık ki, sizin özünüz de görürsünüz ki, nə sizi bizim tərəfə yönəldirlər, nə də bizi sizin tərəfə yönəldirlər. Sizi eğer bizim tarafa yönelseler, biz bacardığımız kadar, elimizden geldiği kadar size desteğimizi göstereceğiz. En büyük esker bizim esker.